Bugün müsəlman aləmi İmam Əlinin doğum gününü qeyd edir. İmam Əli Məhəmməd Peyğəmbərin əmsi oğlu Fatimənin həyat yoldaşı və imamların birincisidir. O, Hicri qəməri tarixi ilə Rəcəb ayının 13-də Kəbədə dünyaya gəlib. Atası Əbu Talib, anası isə Əsəd qızı Fatma olub. Onun ən məşhur rəqəblərindən biri Əmirəl Möminindir. Birinci imam Hicri qəməri tarixi ilə Ramazan ayının 21-ci gecəsi Küfədə 63 yaşında şəhid oldu. İmam Əlinin doğum gününü Marneolidəki müsəlmanlar da qeyd etdilər. Əhl-i Beyt cəmiyyətinin təşəbbüsü ilə təşkil olunmuş tədbir Marneoli mədəniyyət evində baş tutdu. Tədbirdə iştirak etmək üçün Bakı şəhərindən müğənni Elşən Xəzər qonaq gəlmişdi. Mərasim Quranın tilavəti ilə başladı və tədbirin ikinci hissəsində qonaqlar şirniyyat süfrəsinə dəvət olundular. Peyğəmbər Salvatullahın Peyğəmbərdən sonra həqiqi olan canişini İmam Əli Əleyhissalamın təvəllüd günüdür, yəni doğum günüdür ki, onu müsəlmanlar bir yerə yığılıb qeyd edirlər. Və bayram əhval ruhiyyəsi var bugün bütün müsəlmanların arasında və bugünü xoş gün bilirlər özlərinə. Marneolu rayonunda bu mərasimin təşkilatçılığı Əhl-i Beyt cəmiyyətinin təşəbbüsündəndir ki, onlar təşkil ediblər. Gürcüstanda təbii ki, İslam ölkələrinə bir yerində bugün qeyd olunur. Elə də ki, Marneolidə Əhl-i Beyt cəmiyyəti tərəfindən təşkil olunur. Hər bir mömin möminə üçün bugün əziz günlərdən biridir. Bugün münasibəti ilə bütün dünya müsəlmanlarını və başda ağam İmam Zaman Əcil Fərəcəhim olmaqla bütün dünya müsəlmanları ağalarımıza təbliğət ərz edir. Həqiqətən bizim üçün çox xoşbəxtlikdir, bizim üçün böyük bir fəxirdir ki, Gürcüstanda belə bir məsihi ölkəsində müsəlmanlar arasında belə mövludlar tez-tez qeyd olunur.